Salam əziz və dəyərli tamaşaçılarımız. Biz artıq Sabirabad rayonuna gəlib çatmışıq. Və əvvəldə də qeyd etdiyim kimi Məmmədli Aysun Qalib qızı Sabirabad rayonunun Qalağayın kəndində yaşayır. Və biz indi onların evinə gedəcəyik. Aysunun indiki hal-hazırdakı durumunu çəkib sizlərə göstərəcəyik. Onun hansı yardıma ehtiyacı var? Onu çəkib işıqlandırmağa çalışacaq. Amin, amin, ilahi, amin. Sənə heyşür. Əziz tamaşaçılarımız, biz artıq Sabirabad rayonunun Qalağayın kəndindəyik. Əvvəl də qeyd etdiyimiz kimi, burada bir xəstə balamız var idi, Aysun balamız. Biz artıq Aysun balamızın yaşadığı ünvana gəlib çatmışıq. Qapını döyək görək, qarşımıza kim çıxacaq. Dediyimiz kimi, Məmmədli Aysun Qalib qızı budur və burada xəstəliyin yəni bütün sənədləri artıq qarşımızdadır, anamnezlər var. Anadan gəlmə ürək qüsuru ilə dünyaya gəlib, bir dəfə ürək əməliyyatı keçirib və həkimlərin dediyinə görə hələ 2 dəfə də ürək əməliyyatı keçirməlidir ki, ürək fəaliyyəti və qan dövran sistemi tam qaydasına düşsün. İstərdim ki, bu xəstəliyin nə vaxtdan aşkar olması barədə xəstənin valideynləri ilə daha ətraflı danışaq. İstərdim elə söz verim Aysun balamızın atasına. Buyurun Qalib müəllim. Təxminən hansı yaşından, neçə aylığından hiss etdiniz ki, Aysun balamızda bu xəstəlik var? Mən Məmmədov, Qalib Məmmədov oğlu. Sabirabad rayonu Qalağan kəndində anadan olmuşam. 2010-cu ildə ailə qurmuşam. 2010-cu ilin dekabr ayında birinci evladım dünyaya gəlib. Məmmədlə Vəsilə, Qalib qızı. İkinci evladım Məmmədli Aysun, Qalib qızı. Üçüncü evladım Məmmədli Nicat, Qalib oğlu. İkinci evladım Məmmədli Aysun dünyaya gələndə xəstə doğulmuşdu. Beşinci günündən bildi ki, Sabirabad rayonunda həkim dedi ki, ürək qüsurludur. Oradan bizə göndəriş verildi Bakı şəhərinə, Uşaq Respublikansk klinikasına göndərildi. Orada da bütün maniyələrdən keçildi ki, bunun xəstəliyi ağırdır. Orada bir 20 gün yatandan sonra apardı Topçubaşova. Topçubaşovdur.
orada da həkimlər yoxladı. Dedilər ki, bu əməliyyat olunmalıdır. Dedilər ancaq əməliyyata hələ hazır deyil. Çəkisi çox azdır. Anadan olanda 1 kilo 800 gram olmuşdu. Dedi, çəkisi əssiz az. Oradan gələndən sonra heç cürə imkanımız yox idi ki, onu hələ saparmaq. Ondan sonra onu apardıq köməkliyi ilə, icra başçısının köməkliyi ilə, kənd nümayəndələrinin köməkliyi ilə apardıq İran Respublikasına. Orada da müəyyən olundu ki, ürək qüsurludur. 3 dəfə əməliyyat keçirilməlidir. Oradan gətirdik, yenə də Çanaq prezidentimizin xanımı, Mehriban xanımın köməkliyi ilə Topçubaşovda əməliyyat keçirildi 1 dəfə. İndi 2-ci əməliyyatına ehtiyac var. Onun da ehtiyac olduğuna görə mənim heç cür imkanım ona çatmır. İmkanlı şəxslərdən xahiş edirəm, imkanlı xanımlardan, hacılardan mənim evladıma köməkliyi eləsin ki, o da öz yaşıdları kimi məktəbə geçsin, öz yaşıdları ilə gəlsin, yəni məktəbə də gedə bilmir. Ev şəraitində müəllimə dərs keçir. Bir ata kimi mən də xahiş edirəm ki, imkanlı şəxslər mənim balıma köməkliyi eləsin. Birinci əməliyyat nə vaxt olunub? 2018-in oktyabrın 22-sində. Bəs indi növbəti əməliyyat nə vaxt oluna bilər? Növbəti əməliyyat olunmalı idi indiyə. Yəni imkanım çatmır. Yəni indi tam müalicə almalıdır. Yəni ki, o ikinci əməliyyatına olmaqdan öncə 19 kilo çəkisi olmalıdır. Ən azı. Hal-hazırda 13 kilo 700 qram. Bəs yəni özündə yəqin ki, inkişafında geriləmə var. Çox geriləmə var. İnkişafında yəni ki, tayında düşündüm, çox zəifdir. Bəs onun, belə deyək, çəkisinin düzəlməsi üçün, inkişafın normal qaydaya düşməsi üçün hansısa müalicələr yazıldı mı? Müalicələr yazıldı. Yəni, o müalicələr mənə yazdılar, hər bir şeyim verdilər, gətirdim. Yəni, ona imkanım çatmadı ki, onun resiplərini alan müalicəsini davam edəyim. Ona imkanım çatmadı. Təxminən nə qədər müddət müalicə olunmalıdır ki, əməliyyata hazır olsun? Yəni, həkimlərin dediyinə görə, yəni 6 ay tam müalicə almalıdır ki, yəni o həmən çekini ala bilsin də, yəni o çekini, yəni indiyə o həmən çekini almalı idi həkimlərin dediyinə görə, yəni o müalicələr olunsaydı, bu həmən çekini almalı idi. Bəs həmin müalicə üçün, yəni əməliyyata hazırlıq üçün olunan müalicələrdən söhbət gedir. Nə qədər vəsait tələb olunur? Əməliyyatsız ələmənin müalicələri harasa 2500-3000 arası ələmənin tək müalicə olunmalıdır. Bir 2 ay, 3 ay yatırmalıdır ki, bu müalicəni tam alsın. Xəstəxana şəraitində müalicə olunmalıdır? Bəli, xəstəxana şəraitində bu tam müalicə olunmalıdır. Yəni 19 kilo çəkini verməlidir, tam 19 kilo olmalıdır. Bəs əməliyyatı üçün nə qədər xəst tələb olunur? Əməliyyatı üçün onu deməklərinə görə həkimlərin yəni 4000-ə eləyərlər də, 4000 obşu əməliyyatına pul istəyirlər, 4000 manat. Deməli, hər əməliyyata 4000 manat tələb olunur, 2 dəfə də əməliyyat olunmalıdır hələ. Bəli, 2 dəfə də əməliyyat olunmalıdır. Bəs həkimlər söz verir mi ki, yəni 2 dəfə əməliyyat olunsa, qan dövranı tam qaydasında olacaq? İndi 2-ci əməliyyatında deyir ki, yəni tam düzəldə bilərik də, yəni ola bilər ki, 3-cü əməliyyat ciyarı ilə bağlı olacaq. Yəni ürək aradan götürər 2-ci əməliyyatda, yəni ciyar alar da. Ciyarın da əsas həkimlərin diliyindən deyir, anadan gəlmə sağ ciyarın, yəni ki, nəfəsinin, yəni anadan gəlmə 5 damar gəlməlidir. Sadəcə anadan gəlmə 1 damar gəlir. Onun 4-ü bərpa olmalıdır. 4 dənə əlavə damar gəlməlidir. Həkim dedi ki, yəni 1 il bura gəlib gedməlidir də, yəni Topçubaşovu. Yəni 2 dəfə apardım, sonra imkanım olmadı aparmağa. Həkimlər zəng də vurdu ki, uşaq gəlməlidir də bura, bunun müalicələri üçün. Yəni heç bir imkanım olmadı ki, dalını aparam da, yəni davam edəm.
Yani əməliyyatdan da sonra elə iki dəfə gedib qalanlar qalıb. Yani reseptlər də həkimlər yazıb. Bir dəfə kənd nümayəndəliyi alıb verib. Yani ikinci səhər yani imkanım olmadı reseptlərini almağa, dərmanları. Yani bu bir il gedib gəlməlikdə ən azından həkim nəzarətində olmalıydı. İmkanım olmadığına görə aparam ben. Yani bu İranda da olmalıdır. Yani əsas İranda da əməliyyatım onun var. Yani İran həkimləri dedi ki, yani bir dəfəyə yani bu ikinci əməliyyat, yani üçüncü olmasın qız uşağı deyinin. Yani sinəsi üçüncü səhər açılmasın deyinin. İkinci əməliyyatda yani bunu tam bərpa olunar. Yarıda, ürəkdə tam bərpa olunar İranda. Aysun balamızın atası danışdı. İstərdim ki, indi də Aysun balamızın anası Samirə xanım həm bu xəstəlik haqqında, həm müalicələr haqqında daha ətraflı danışdım. Həm də uşağın özünün sağlamlıq durumu haqqında daha ətraflı məlumat versin. Çünki uşaq daha çox ananın göz qabağında olur. Məmmədli Aysun dünyaya gələndə həkimlər mənə çıxmağa xəstəxanadan imkan vermədilər. Çünki dedilər ki, bu uşaqda problem var. Qaldım, sabahsız sadaqət doktoru vardı, uşaq həkimi gəldi, yoxladı. Dedi, Aysun hal-hazırda ürək qüsurundan əziyyət çəkir. Bu, yəni təcili Bakıya getməlidir. Bizim də maddi durumumuz olmadığı üçün gəldik. Məcburiyyət qarşısında qaldıq. Gül tapdıq, topaladıq, rəhmətli qaynatamdan götürdük, getdik Bakıya. Getdik, orada məlum oldu ki, Aysun ürəyi çox ağır pis vəziyyətdədir. Girdi aparata, hal-hazır həkimlər dedi ki, yəni hər an hər şey ola bilərdi, əməliyyat olmasa. Götürdük, bizim də maddi imkanımız olmadığı üçün götdük, gəldik. Qaynatam özü də xəstə idi, gəldik evə. Elə oldu ki, söhbət getdi, neyə, nətər eləyə, qaynatam dedi, elə çıxılmaz bir dənə yol odur ki, yəni evi banka qoyub, mən Aysunu hara gəldi, aparmalıyam. O, niyə onu mənə əziyyət qoyum çəksin. Evimizi qoydu banka, götürdü, getdi İrana. Üç gün qaldı orada, İranda da yoxladılar. Dedilər, bu çox ağır vəziyyətdədir. Yəni, bunun qorxuludur da yaşamaq olmaz buna, bu xəstəliklə. Elə oldu orada, bizdə summanı çox istədilər. İmkanımız olmadı, maddiyyatımız olmadı. Qayıtdıq, yenidən gəldi bura. Getdi yenə təzədəndən Bakıya qaynatama vardı ki, bəlkə bir çıxış yolu olardı. Getdi orada heç bir çıxış yolu olmadı. Ancaq dedilər ki, təcili bu əməliyyat olunmalıdır. Çox əziyyət çəkirdi Aysun. Ağlayırdı, çığırırdı, göyərirdi. Baxırdım özümdə, çox pis olurdum. Necə deyim, ya uşaq idi, körpə idi. Elə oldu ki, gəldim Mehriban xanımıza məktub yazdım. Prezidentimizə məktub yazdım, sağ olsun. Məktubumuza baxdı, Aysunu birinci əməliyyatına köməkliyə elədi, elətdirdi Topçubaşovda, həkimlər də sağ olsun. Onların sayəsində birinci əməliyyatımız oldu. Ancaq Aysun əməliyyatdan sonra müalicə götürməlidir. O da bizim maddiyyatı imkanımız yoxdur. Bir dəfəni götürmüşük, yəni aldığımız müavinətdə özüm də 3 dəfə əməliyyat keçirmişəm. Nə mənim dərmanlarıma, nə Aysunun dərmanlarına çatmır. Özümüzün də 3-2 körpədir, məktəbləri var, yeməkləri var, çatmır. Yoldaşım da fəhli adamdır. İşi olsa gedir, olmasa gedmir. Yəni, maddiyyat durumumuzdan çətinlik, imkanımız olmadı Aysunu müalicəsini götürməyə. Aysun çox zəifdir, Aysunun müalicə ehtiyacı var. Xahiş edirəm, məyə baxan bütün imkanlı şəxslərdən, xanımlardan, hacı xanımlardan, vətənimizin qeyrətli oğullarına xahiş edirəm, mənim qızım Aysuna köməkliyə eləsin, mən də istəyirəm o da qoşulsun uşaqları, məktəbə gedə bilmir, tezdən durur, deyir ay babam, mən haçan rahat gedim məktəbə, mən də oxuyacam, mən də yazacam, imkanı yoxdur, Aysun gedə bilmir məktəbə, müəllim gəlib keçir, baxıram ki, uşaq özü baxır, sinif yoldaşlarına pis olur, məktəbində tədbir olur, ağlayır ki, amma mən də gedim, icazə vermirəm, olmaz, yıxılarsan, səhə olmaz. Görürəm ki, uşaq günü gündən geri gedir də, müalicəyə ehtiyacı var, Aysun çox zəifdir. Baxıram, onunla yaşlılarım, ondan yaxşıdır, gümrahdır, ancaq Aysun çox zəifdir, Aysunun müalicəyə ehtiyacı var. Artıq dərəcədə xahiş edirəm, köməkli eləyin, Aysunu bir yerə çıxardaq, qız uşağıdır, yazığım gəlir, körpədir, baxırsan, özü həvəsi var oxumağa, yazmağa, xoşlayır.
Ancaq maddi durumumuz imkan vermir. Hal-hazırda vəziyyətimiz çox pisdir. Yəni işləyənimiz yox. Bir müavinətə baxırıq. O da yeməyimizlə öz dərmanıma, uşağın dərmanına çatmır. Yəni artıq dərcədə xahiş edirəm köməkli eləsinlər. Mən bütün izləyən cəmaatımız, xalqımız, qeyrətli oğullarımız, qızlarımız, yətər deyim Allah həkimlərimizin də kömək olsun. Bəlkə bir bağlı qapı açarlar Aysun üçün də. Xahiş edirəm artıq dərəcədə. Aysun çox ağır vəziyyətdədir. Qaça bilmir, oynaya bilmir, uşaqlara qoşula bilmir, danışa bilmir, təngə nəfəs olur. Yəni gümanımız bir dənə bu yaşadığımız evdir. O da hal-hazırda bankdədir. Gündə bizə məktub gəlir ki, yəni ödəyə bilmirik. Vallahi imkanımız yoxdur. Beş baş adamdır. Hamısı müavinətə baxır. Yoldaşım da iş olsa fəhlə gedir. Olmasa oturur. Yəni imkan yoxdur. Artıq dərəcədə xahiş edirəm bizə köməklik eləsinlər. Bizə baxan bütün cəmaatımızda mən də istəyirəm ki, Aysun balam qoşulsun tayına, tuşuna. Artıq dərəcədə xahiş edirəm bütün cəmaatımızdan. Siz ilk dəfə deməli doğum yerində hələ 5 günlük olanda bildiniz ki, ürək qusurdu. Bəs burada hansısa həkimlər baxdı, müayinə elədi bunu? Burada həkimlərimiz uşaq həkimləri də baxıb, çox uşaq həkimi baxıb, çox yeri gəzdirmişik biz bunu. Bütün rayonları gəzdirmişik, eyni cavabı bizə veriblər ki, ürəyi çox ağırdı, ağır qusurudur bu. Bəs birinci dəfə, yəni elə xəstəxanadan birbaşa Bakıya apardınızmı, yoxsa neçə aylığında? 6 aylığından sonra getdik biz Bakıya. Onda dedilər ki, təcil əməliyyat olmadı, ancaq çəkisi düşmür. 1 kilo 700 qram olmuşdu bu olanda. Onun üçün çəkisinə görə götürmədilər. Dedilər, həm də maddi durumumuz zəifdir. Çox sunmaq istədilər, imkanımız olmadı. Qayıtdı, o elə heylənçik qaldı. Yəni, imkanımız çatmadı, evdə xəstə çox oldu. Onun üçün gedə bilmədi. Elə qaldı, sonra mən məktub yazdım, müraciət elədim prezidentimizə. Mehriban xanım tərəfindən köməklik olundu, əməliyyatı olundu bir dəfə. Ondan sonra güclü müalicə ehtiyacı var Aysunun müalicəsinə. Ondan sonra əməliyyatdan sonra iki dəfə aparmış o müalicəsinə. Sonra imkanımız olmayıb, yəni maddi durumumuz olmayıb ki, aparaq biz onu bir yerə çəkisi çox zəifdir. Gərək əməliyyat üçün çəki toplaya çox zəifdir Aysun. Bəs əməliyyatı nə formada keçdi? Aysunun əməliyyatı çox ağır keçdi. Aysun bizə həkim dedi ki, yəni mən bunu götürürəm də, bu ağır əməliyyatdır. Hal-hazırda həkim özü də elə bilirdi ki, bir ürək qusurudur bunda. Ancaq əməliyyat olanda bilinib ki, ciyarında da problem var, mədəaltı vəzində də problem var, çəpər əyləri. Yəni bir dəfə əllərində ölüb, elə bir şokla əldiblər. Bizə o bildirməyiblər, sonra bildirdilər. Yəni Aysun çox pis olub əməliyyatda, çox ağır keçirdim əməliyyatı Aysunun. Yəni Aysunun daxil orqanlarının hamısında zəif əməliyyat keçirdib həkim. Yəni zəifdir, çox Aysun çox zəifdir. Əməliyyatı çətin oldu Aysunun, öldü Aysun. Təzədən ayıltdılar. Ciyarında problem var Aysunun, mədəsində problem var Aysunun. Yəni onun üçün hamısına gərək təmiz müalicə gedək ki, Aysun həyata qayıdı. Artıq dərəcədə xahiş edirəm, mənə baxan bütün cəmaatımızdan, xalqımızdan xahiş edirəm, Aysuna köməkli eləsinlər. Maddi durumumuzun imkanımız yoxdur. Vəziyyətimiz çox ağırdır. Aysuna əməliyyat elətdirmək, müalicə elətdirmək imkanımız yoxdur. Yəni dolanışımız yoxdur ki, onun üçün biz Aysunu da bir yerə çıxardıq. Bu sizin xəstəxanada, poliklinikada qeydiyyatda olan Məmmədli Aysun haqqında istərdim ki, daha ətraflı məlumat verəsiniz. Onda olan ürək qüsuru barədə daha geniş izah eləyəsiniz. Məmmədli Aysun 2012-ci il təvəllüdlüdür. Doğularkən anadan gəlmə ürək qüsuru ilə doğulmuşdu. Hansı ki, o ürək qüsurudur ki, falda tetradası adlanır. Bu qüsur zamanı ürəkdə 4 növ çatışmamazlıq olur, ürək qüsuru olur. Bunlardan birincisi mədəciklər arası çəpərin defektidir. İkinci ağciyər arteriyasının stenozu, yəni daralması olur. Ürəyə gələn ağciyər arteriyası daralır. Üçüncü çatışmamazlıq sağ ağciyərin hipertrofiyası, yəni böyüməsidir. Sağ mədəciyin daha doğrusu hipertrofiyasıdır və aorta
qövsünün sağ tərəfdə yerləşməsi dextra pozisiyasıdır. Bu qüsur ürəyin ən ağır qüsuru hesab olunur və heç bir medikamentoz, dərman müalicəsi olmur bu qüsur zamanı, ancaq cərrahi əməliyyat olunmalıdır qüsur zamanı. Bu uşaq bir dəfə 2018-ci ildə əməliyyat olunub və buna təkrarı 2 dəfə də əməliyyat təklif olunub, amma maddi imkan çatışmamazlığı üzündən hələ də uşaqda bu qüsur qalmaqdadır və əməliyyat olunmalıdır. Uşaq Sabirabad rayon Qalağayın kəndində anadan olub. Anadan olandan tam bizim xəstəxana tərəfindən, həkimlər tərəfindən nəzarətdədir. İlk dəfə Sabirabad rayonunun baş həkimi də uşaq həkimi olduğuna görə onun tərəfindən, Ənvər doktor tərəfindən uşağın xəstəliyi aşkar olunmuş və xəstəxanaya göndərilmişdi. Bu bir dəfə əməliyyat olunub, indi ikinci, üçüncü dəfə bəlkə də əməliyyat olunacaq. Bu uşağın nəzarətimizdədir. Hal-hazırda uşaq evdə fərdi qaydada təhsilə ehtiyacı olduğuna görə, yəni məktəbə gedə bilmir, ürək çatışmamazlığı var, təngənəfəslik olur, tez yorulur. Buna görə də evdə fərdi qaydada dərs keçilir uşağa və xəstəliyinə görə həm də təqaüd verilir uşağa. Bütün bunlara baxmayaraq yenə də təkrarı əməliyyata imkan olmadığı üçün yəni yardıma ehtiyacı var. Thank you.